Sumqayıt şəhər Nizami Gəncəvi adına Texniki və Təbiət Elmləri Liseydə Narkomaniya Ümumbəşəri Bəladır mövzusunda tədbir keçirilib. Tədbir iştirakçıları öncə şagirdlərin əl işlərindən ibarət sərgiyə baxış keçiriblər. Akt zalında davam etdirilən tədbirdə açılış nitqi ilə çıxış edən liseyin direktoru Rüxsarə Məmmədova gələn qonaqları salamlayıb. Təhsil müəssisəsinin direktoru bildirib ki, ötən tədris ilində məktəbi bitirən məzunların hamısı müxtəlif ali məktəblərə qəbul olublar. Lisey 100% nəticə göstərib. Natiq həmçinin çıxışında narkomaniyanın törətdiyi fəsadlardan da geniş bəhs edib. Çıxış edən Sumqayıt Şəhər Polis İdarəsinin rəisi Nəriman İmanov bəşəriyyət üçün ən böyük bəlalardan olan narkomaniyaya qarşı mübarizənin daim cəmiyyət həyatının ən aktual və mühüm məsələlərindən olduğunu bildirib. O, narkomaniyaya qarşı mübarizənin Azərbaycan dövləti və müvafiq qurumlarla yanaşı, ölkə ictimaiyyətinin də diqqət mərkəzində dayandığını vurğulayıb. Bu istiqamətdə mühüm tədbirlərin həyata keçirildiyini bildirib. Nəriman İmanov Azərbaycanda narkomaniyaya qarşı mübarizə üzrə dövlət siyasətinin əsasının ümummilli lider Heydər Əliyev tərəfindən qoyulduğunu və hazırda bu kursun Prezident İlham Əliyev rəhbərliyi ilə uğurla davam etdirildiyini vurğulayıb. Bu uğurlu siyasətin nəticəsi olaraq son illər respublikamızda narkotik vasitələrin və onların prekursorlarının qanunsuz dövriyyəsinə qarşı mübarizənin xeyli gücləndiyini, bu sahəyə cavabdeh dövlət orqanları ilə yanaşı, qeyri-hökumət və ictimai təşkilatların da fəallığının artdığını diqqətə çatdırıb. Qeyd olunub ki, ölkəmiz 1961-ci ildə BMT-nin narkotik vasitələrin istifadəsi üzrə konvensiyaya, 1971-ci ildə isə psixotrop maddələrin istifadəsi üzrə konvensiyaya qoşulub. Həmçinin psixotrop maddələr haqqında 1971-ci il konvensiyasına və narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə mübarizə haqqında 1988-ci il konvensiyasına qoşulmaqla bu cinayətlərə qarşı mübarizədə öz üzərində mühüm vəzifələr götürüb. Sumqayıt şəhər polis idarəsinin rəisi Nəriman İmanov bu dəhşətli bəladan gənc və yeniyetmələri qorumaq üçün ümum təhsil ocaqlarında maarifləndirmə işlərinin aparıldığını xüsusilə qeyd etdi. Polis İdarəsi Veteranlar Şurasının sədri Rostevan Əliyev bu cür tədbirlərin keçirilməsinin əhəmiyyətindən danışıb. Məktəbin müəllim və şagirdləri çıxış edərək bildirdilər ki, narkomaniya insanları ölümə doğru gedən yol aparır və bu yolda insanlar təkcə özlərinə deyil, onlara aid bütün nemətlərini də itirir. Həmçinin bəşəriyyət üçün faciəyə çevrilən narkomaniyaya və digər zərərli vərdişlərə qarşı gənclərin fəal olması qeyd olundu. Sonda narkomaniyanın fəsadlarından bəhs edən video sarxa baxılıb. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.